Salam dostlar, biz bugün falqada və tuxovkada quzu çənəsi bişirəcəyik. Biz bu quzu çənələrini bir gün əvvəl soğan və duzla hazırlamışıq, marinavat eləmişik. Onun sousunu hazırlamaq üçün sarı kök, paprika, acı biber və kabab otu, ət otundan istifadə edəcəyik, bir də tomatdan. Biz hal-hazırda onun sousunu hazırlamağa başlayırıq. Bura bir miqdar su tökərək, sousu hazırlayırıq. Bunu yaxşı qarışdırırıq ki, öz halına düşsün. Bir miqdar da biz buna duru yağ əlavə edirik. Bu bitki yağı və ya buna baxan qarğıdalı yağı ola bilər. Çənəni qoyduqdan sonra əlavə olaraq biraz da duz hər tərəfinə. Biraz da acı biber əlavə eləyərək və hazırladığımız sousdan üstünə əlavə eləyirik. Bol eləyirik ki, yəni biraz da ləzzətli çıxsın. Və sonra bunu səliqəli şəkildə bişiririk. Bişdikdən sonra təzədən bir də falqaya bükürük. Bükdükdən sonra belə bura belə yerləşdiririk. Belə düzdükdən sonra axırıncını da belə qoyub əvvəlcədən isitdiyimiz tuxovkanı bir saat qabaq 200 dərəcədə tuxovkaya yerləşdiririk. Bir saatdan sonra hazır olacaq. Bir saat keçdi və biz tuxovkadan qoyun çənələrini çıxardırıq. Və görək bunlar necə çıxıb. Bəh, çox gözəl, pambıq kimi, super. Əgər çoxlu bəyənib like qoyarsınızsa, bunun yemək videosunu da çəkəcəyik.